Yeniden salam dostlar, hər biriniz After Effect'in növbəti dərsində xoş gördük. Bugünkü dərsimizdə biz After Effect'də Star Tool və Polygon Tool alətlərinə baxacaq. Bu hər iki alətimiz yeni After Effect'də hansı bir şey çəkmək üçün istifadə edəcəyimiz alətlərdir. Gəldik bu hissədə sol düymənin üzərinə basıb saxladığımızda bu hissəmiz açılır və buradan birinci Polygon Tool alətinə baxaq. Polygon Tool aləti nə işə yarayır? 5 bucaqlı, 6 bucaqlı, 4 bucaqlı, 3 bucaqlı çəkmək olur. Müxtəlif növ neçə bucağı varsa o qədər bucaqlı bir şey çəkmək üçün istifadə edəcəyiniz bir alətdir. Alətdən bu formada istifadə edə bilərsiniz. V-yə basdım, mən bu alətimi, fiqurumuzu gətirdim. Mərkəzə yenidən fiqurumuzu seçdim. Deməli dostlar, gördüyünüz kimi fiqurumuz buradadır. Gəlin buradan anchor nöqtəsini seçək və shape-imizi seçdikdən sonra gəlib bunun mərkəzini hətta bu hissələrdə tam, yəni mərkəzi olmasa da göz qərarına görə mərkəzini gətirmiş olduq. Gəldik burada polistar bir hissəsi var. Ora bir dəfə basdıq və bu hissəni açmış olduq. Bunu biraz balacalaşdırıram. Burada biraz yaxınlaşıram ki, belə yaxşı görək. Gördüyünüz kimi burada polistar path var. Polistar path-in içərisində daxil olduğumuzda dostlar gördüyünüz kimi burada points var. Position, rotation, outer radius və outer roundness var. Deməli dostlar, points nədir? 5 yazılıb burada. Burada neçə bucaq çəkmişik? 5 bucaq çəkmişik. Əgər 8 yazsaq, 8 bucaqlı çəkmiş olacaq. Deməli, burada nədir? Neçə bucaqlı çəkmək istəyirsinizsə, onun bucaqlarını buradan təyin edə bilərsiniz. 3 yazdım, məsələn, 3 bucaqlı çəkmiş oldum və yaxud da yenidə, məsələn, gəlin bunu 6 bucaqlı eləyək, 6 bucaqlı çəkmiş olduq. Rotation var, rotation onun fırlanmağını təyin eləmək üçündür. Gəlin 0-a qoyaq, 0-də olsun fırlanmağı. Outer radius var, outer radius nədir? Dostlar, bu, bilirsiniz, 6 bucaqlar, 5 bucaqlı, yəni bütün bu çox bucaqlılar hər hansı bir çevrənin daxilinə və yaxud da xaricə çəkilmiş olur. Outer radius, yəni bunun xaricdən çəkilmiş çevrənin radiusunu dəyişmək üçün buradan istifadə edə bilərsiniz. Məsəl üçün, gəlin bunu 200 eləyək. Yəni, radiusu 200, burada hazırda hansı ölçü vahidini istifadə edə dəqiq bilmirəm. Radiusu tutaq ki, 200 piksel deyək. Radiusu 200 piksel olan bir çevrənin daxilinə çəkilmiş bir, burada bizim 6 bucaqlımız var. Bundan da bu formada istifadə edə bilərsiniz Polygon Tool alətindən. Növbəti alətimiz olacaq bizim Star Tool alətimiz, amma ona keçməmişdən qalaq mən istəyirəm ki, buradan poligonumuzu silək. Star Tool aləti də eyni qayda ilə gəldik, götürdük və burada ulduzumuzu çəkdik bu formada. Ulduzu çəkdikdən sonra gəlib burada yenə content hissəsində açdıq. Contenti polistar hissəsi var, onu da açdıq və polistar path hissəsini açdıqdan sonra bu formada hissələr gəlir qabağımız. Deməli, bu 5 nədir? 5 bizim ulduzumuz neçə güşəli? 5 güşəli ulduzumuz var. İstəsək 8 çəkmək üçün bu formada 8 yazıb yerləşdirə bilərik. Position hissəsi onun harada yerləşməyini təyin eləməyimiz üçün istifadə olunur. Aşağı, yuxarı və s. ya da sol sağa təyin edə bilərsiniz buradan. Rotation-da dostlar gördüyünüz kimi fırlanmağını təyin edir. Gəlin bunu da 0 qoyaq. Gəlin position-ı da 0 eləyək. Hər iki tərəfdən 0 eləyib yerləşdirdik. Inner radius dostlar, bu ulduzumuzun daxilində olan çevrənin radiusunu təyin etmək üçündür. Outer radius da bizim ulduzumuzun xaricində olan çevrənin radiusunu təyin etmək üçün istifadə olunur. Ulduz alətində də, yəni bu formada istifadə edə bilərsiniz. Gələcək testlərimizdə bunlardan müxtəlif animasiyaların düzəldilməsində istifadə edəcəyik. Ona görə bunları yaddan çıxartmayın. Praktik eləyərək daha da möhkəmləndirə bilərsiniz. Ümid edirəm ki, sizin üçün yararlı oldu. Polygon Tool alətinə və Star Tool alətlərinə baxdıq bugünkü dərsimizdə. İzlədiyiniz üçün çox sağ olun. Gələcək videolarımızda görüşək.